Ermənistan vaxtilə işğal altında saxladığı və vətən mübaribəsi nəticəsində azad edilən Azərbaycan ərazilərində hər şeyi yerlə yeksan edib, yandırıb, dağıdıb. Ancaq bu gün Azərbaycan hökuməti, prezident İlham Əliyevin rəhbərliyi ilə Qarabağda xeyli işlər görüb. Əminəm ki, Azərbaycan dövləti həmin əraziləri yenidən bərpa edəcək və ora həyat qaydadacaq. Bunu reportun Abş bürosuna müsahibəsində Türkiyənin xarici işlər naziri Mövlud Çavuşoğlu deyib. Nazir vurğulayıb ki, Türkiyə Azərbaycana əlindən gələn dəstəyi verir və gələcəkdə də verəcək. Daha ətraflı oxu hazın təqdim etdiyi xəbərdə tanış ola bilərsiniz.